Hörmətli izləyicilər, ATV-nin bugünkü qonağı Müasir Müsavat Partiyasının sədri, 4 dəfə prezidentliyə namizəd Hafiz Hacıyevdir. Xoş gördük, Hafiz bəy. Çox sağ olun, xoşunuz. Sağ olun, yaxşıyam. Bugünkü mövzumuz Azərbaycanda baş verən ictimai-siyasi hadisələrə münasibətdir. Müsahibə ilə bağlı fikir və münasibətlərinizi bizə göndərin. Hafiz bəy, Azərbaycanın bugünkü ictimai-siyasi durumunu necə xarakteriz edərdiniz? Olası deyim ki, biz bir partiya olaraq 4 dəfə ölkədə prezidentliyə namizəd olmuş bir şəxs kimi bugünkü durum məni çox narahat edir. Və bugün həm xalqımın, həm dövlətimin taleyinə çox narahatım. Və bu narahatçılıq da məni üzür, sözüm üzür. Və düşünürəm ki, niyə belə olmalıdır və niyə belə olur? Bu niyə belə olur məsələsini ortaya çıxardıq, müzakirə edəndə cavab tapmaq asandır. Amma niyə belə oldu? Bu çox çətin məsələdir. Yəni bugün Azərbaycanın durumu istər daxildə, istər xaricdə ürək açan deyil. Məsələn, bunu kimlərsə deyirsə ki, hər şey yaxşıdır, heç bir şey yaxşıdır. Açığı, biz Azərbaycanı daha dayanıqlı, dövlətimizin daha inkişaf etməsini, Azərbaycan dövlətinin daha qüdrətli olmasını istəyirik. Təbii, biz müxalif bir partiyanın mən sədri kimi 4 dəfə çalışmışam ki, ölkədə prezident olum və xalqımı uğrunda mübarizə aparım, Azərbaycanı idarə edeyim. Bunda qismət olmuyor. İndi bizim çox sevdiyimiz bir insan bugün hökumət dövlət başındadır. Amma çox təəssüf ki, bugün ölkədə bütün yaranmış bu böhranlı vəziyyətləri, hamısının başında Azərbaycan hökumətinin qocalar evində bir hissəsi qovuldu, bir hissəsi qalıbdır. Çiplənmiş sovetlər təfəkkürü ilə idarə edici insanlardır. Onlar da heç bir şey idarə edə bilmirlər. Özləri özlərini tərifləməkdən başqa heç bir şeyləri yoxdur. Bunlar düşünürlər ki, bugün hər şey əladır, amma heç bir şey əladır. Mən bugünkü dövlətin, Azərbaycan müstəqilliyinin ayaqüstə durması, qorunması bir nəfərin çiynində gedir. Bu da İlham Əliyevdir. Bunu dağmaq Allahsız da olur. Baxmayaraq, əlbəttə ki, mən də çalışmışam həmişə ki, mən prezident olum, onun yerində mən olum. Bir olamamışı xalqına səs verir. Amma gəlin görək, bugünkü vəziyyəti gətirib bu səviyyə çatdıran məmurların hər hansı bir cəzalanıb. Bu millətin nifrətini qazananlar, bu millətin malını uğrayanlar, bu millətin dövlətinin, sərvətini talan edənlərin hamısı Azərbaycan xalqına aidiyyəti olmayan insanlardır. Açığı deyim, əksəriyyəti ermənilərlə qohum olan insanlar bugün Azərbaycanda olmalıdır. Bugün seçilən kadrların əksəriyyəti aparıb prezident təqdim etdiklərinin əksəriyyəti 10 gündən sonra altdan su çıxır. Sonra özünüz görürsünüz son günlər bu avariyaları, nə qədər insanlar ölür, nə qədər kimlərdir? Narkoman aparıcı sürücü qanunda belə olmalıdır. Onda sual ortaya çıxır ki, nəqliyyat agentliyi hara baxır? O nəqliyyat agentliyinə qoyulan adamı kim təqdim edir? Ondan yapışmaq lazımdır. Yəni bir bu deyil. Bugün ölkənin milyardlarını dağıtdılar. Çox hasatlardan 10 ilə 15 il nazir işlədilər. Çıxandan sonra da bugün işrətlə xaricdə yaşayırlar. Bizneslərini artırırlar. Azərbaycan dövlətinin başçı şəxsən İlham Əliyevi xəyanət edirlər. Xəyanət edirlər. Bunlar kimlərdir? Bunlar bunun ətrafından 10 gündə aralanırlar. Necə olur düşür? Sən orada hökumətin üzvü olanda prezidentə həməşə baş əyirdir. Yaxşı olur. İndi sən dövlətin milyardlarını oğurubsan, prezident səni vəzifədən kənarlaşdırıb. İndi gəlib xarici dövlətlərdə və Azərbaycanın daxilində qarışıq salmaqdan ötər min biri oyundan çıxır. Yəni, bunlar bizi narahat edir. Yəni, ola bilər ki, yuxarılara kimlərəsə çatmasın. Onların qapları bağlıdır. Polis birinci mərtəbə girəndə, sonra çıxırsan hansı mərtəbə, axrana, üstü yoxlanma, katibələr, işrət. Bunların başı qarışıqdır. Mən dəfələrlə demişəm ki, bunların başı katibələrinin fransız toxusunun iyinə qarışır. Mən bugün də yenə o fikirdəyəm. Bu cür dövlətlər eləmək olmaz. Bu cür hökumətlər eləmək olmaz. Hökumətin idarəçiliyində böyük yanlışlıqlar var. İngilis dilini bilmək hələ dövlət idarə etmək demək deyil. Evet, biz İngiltərədə yaşarıq. Bəli, İngilis dilini bilmək hələ o sahəni bilmək demək deyil. Qoyruq da görürük. Nə dəyişikdir? Belə sözü keçmişdəki o köhnə ürüşvət torların atalarına bunlar rəhmət oxudurlar. Yəni biz xalqın arasındayıq. Özü gördünüz, məsələn, mən sizi niyə gec gəldim? Vaxt yoxdur, rayon təşkilatları gəlir, rayonlardan ciddi məlumatlar toplururuq, başı şəhərindən ciddi məlumatlar toplururuq. Amma yuxarıya gedəndə hamısı prezidentə yalan danışır, prezidenti alladırlar, hər şey aladır. Nə aladır? Qiymətlər hər dəqiqə qalxır. Və sizin verdiyiniz sual, o ölkədə nə baş verir?
Ölkədə çox böyük işlər baş verir. Qiymət günü-gündən qalxır. Hər dəqiqə bə dəqiqə. Yaxşı. İş yerləri yoxdur. İş yerləri yoxdur, qiymətlər qalxır, ədalətsizlikdir. Və aldırdılar ki, göy iş yerləri açılıb, bu cür hesabatlar verirlər. Haradadır o iş yerləri, gedək biz də orada işləyik. Biz də işləyik də, siyasi partiyanın rəhbəriyəm mən. Biz dövlətdən maaş almırıq, işə almırıq. Aparıb partiyada 5-6 dənə bir özü bir papkası olan bəzi partiya sədrlərini aparıb parlamentdə yer verirlər, güya ki, parlamentdə bunlar fəaliyyət göstərir. Bu əsla belə deyil. Əsla belə deyil. Yəni bunların hamısını gətirib ortaya çıxanda əlbəttə ki, Hafiz Hacıyev millətini sevən, dövlətini sevən, dövlət başçısına həyatından, canından artıq istəyən bir adam gözüm baxa-baxa görürəm ki, dövləti əlimizdən alırlar. Dövlət başçımıza böyük xəyanətlər olur. Hamının çətrafıdır. Ona görə də mənim bu yanaşmam çox ədalətli bir yanaşmadır. Hər halda sizin tamaşaçılar da görəcək ki, Hafiz Hacıyev heç bir şey dəyişmir. Hafiz Hacıyev ədalət çarçısı olubdur. Xalqının belə deyək, qayğısına qalan, onun dərdinlə alışıb yanan bir insandır. Bu cür də həyatı məhvidir, həyatdan gedək. Amma mən xalqıma bu dövr əziyyətlərin verilməsinə dözəm bura. Bir nəfər, iki nəfər, üç nəfər gündə insanlar özlərini intihar edir. Gündə nə qədər adamlar, insanlar özlərini necə dəllər, maşının altına atırır, biri orada. Axı bunu görmürlər bəyə, bunu görmürlər. Sən o gün baş verən qəza ilə bağlı, yadınızdan sizlərə gəl, avtobus qatarla toquşub neçə ailənin üzvü, yeganə üzvü həyatdan köçdü. Həmin avtobusun sürücüsü, məndə olan məlumata görə, bizim həmin rayon təşkilatının sədrində mən göstəriş verdim ki, xahiş edirəm, çox ciddi şəkildə, məxvi şəkildə araşdırıb. Gedin, oturun orada, baxın, kim olubdur bu qədər? Avtobus aparıb poizə vuran narkoman olub. Yaxşı, bu avtobusun sahibləri, bu sahibkarlar, bəs bu adamlar ora qonda bilmirdilər ki, bunlar narkoman olub. Yoxlamadan. Yadınıza gəlirsə, yadınıza gəlirsə, Azərbaycanda Balin köyünə keçiriləndə, Balinpiya şəhərciyində avtobus gəldi, iki nəfər xarici vətəndaşı öldü. Avstriya vətəndaşı. Bunu Ziya Məmmədov təşkilənmişdi. Həmin ərəfədə bunu keçmiş nəqliyyat naziri Cəmil Məmmədov təşkilləmişdir. Bunda üstü asılı sorular. O şoförü ora qoymuşdur ki, o adamları öldürsünlər. İndi, bugün həmin avariyanı törədən, bugün yenə Cəmil Məmmədovun belə deyək. Kadrları yox. Onun tabi belə deyək də MMC-sidir. Onun o sahədə o ortaya qoyduğu bir şirkətdir. O rəhbəri. Cəmil Məmmədova birbaşa bağlı olandır. Şirkət. Bəli, birbaşa bağlı olan şirkətdir. Yaxşı, bundan böyük xəyanət olarmı? Burada nə deyirlər? Xalq nə deyir? Xalq nə ziyanın adını çəkir? Nə Nazirlər Kabinetində? Bəli, nə Nazirlər Kabinetində vaxtilə Heydər Əliyev təhqir edən Ələs Sanov keçmiş qaşım komissardan adını çəkir? Nə belə bəy, Hacı Balanın oğlunu vəhabilərə pul verən Hacı Bala kimi bir avaranı orada adını çəkirlər? Çəkmirlər ki, hamı deyir prezidentlərə baxır. Gəlir harada dayanır birbaşa prezidentin üstə. Yəni ictimai qınaq, ictimai narazılıq. Tam deyir, prezident hara baxır. Deyirlər ki, bu sahəyə baxan nəqliyyat naziri hara baxır? Bu sahəyə baxan nəqliyyat departamenti hara baxır? Bunu deyən yoxdur. Belə hamı deyir ki, prezident sürücü təyin eləmir ki. Söhbət burada bundan gedir. Nədir? Bunun hamısı xəyanət, bunun hamısı saymamazlıqdır. Bunun hamısı dövlət başçısına olan ölçək münasibətdir. Belə dəyir, dövlət başçısı qoyubdur. Şimdi mən Frances qohumum xaiş deyilibdir, mənim qoyublar var. Gedim, yığım, dağıdım. İndi təzə mod çöktü, elə dünən orta məktəbi qutaran gətirib qoyurlar nazir. Bunlar da biraz üzr istəyirəm, eşrətən çox meyillidirlər. Yanlarında cavan bir, mənim də bir gün, bu günlərdə bir nəfər dedi ki, bir nazizi 6 dənə katibə saxlayır. Cavan oğlan. Hansı nazirdir o? Cavan oğlan, istəmirəm də. 6 dənə. Oğlan 2 nəfərdir bizə. Nəysə, də onu hər halda özləri bilirlər. Mən onlara elə sizin televiziyasına deyirəm, çəkinsinlər bir yolda. Onlar işlət oturanırlar. Tez gidən bara, tez gidən saniya. Bu cür dövləti də olmaz. Bütün nöqsanlar gəlir, hamısı birinci şəxsin üzərində dayanır. Bir nəfərin üzərində. Kim gedir, nə səhv edir, yol verir. Deyirlər, prezident yetər bir şey. Qardaşım, prezident hardan bilsin ki, Ziyan Məmmədovun kiçik müəssisəsi deyək, böyük müəssisəsi deyək, şirkəti deyək, qoyduğu sürücü gedir avtobusu çırpır poezi. Narkoman çıxır. Haradan bilsinlər? Yəni bunların hamısı siz verdiyiniz sualın içindədir ki, ölkədə nə baş verir? Bax, ölkədə bu baş verir. Ölkədə insanlarımız da talihindən çox vicdan edir. Bu günlərdə Qarabağla bağlı böyük bir miting keçirilir.
təşkil olunub. Bəli. Təbii bizim o keçmişdə özünü Qarabağ Komitəsi təşkilləmişdi, sağ olsunlar. Mən də ora bizi partiya olaraq dəstək verdik, çağırış elədik. Amma gəlin görək nə oldu? Özünü Azərbaycanın gələcək rəhbəri görmək istəyən ana müxalifətdə, dədə müxalifətdə biri orada iştirak elədi mi? Kərim Oğalı iştirak elədi. Həsənov Cəmil, təbii o iştirak eləməməlidir, ona görə ki, onu biz ermənidədir. Təbii, bu nəvəsini buraxıb, hər halda Qarabağ heç ona lazımdır. Nəvəsi deyir ki, babacan, doğu o vəs. Onda belə bir sual verəcək ermənidir. Bunu bildik. Kərim Oğalının arvadındır, Samara ermənidir. Bunu da bildik. Bəs Gəmbərov isə, bəs Hacıyev Arif, İlgar Məmmədov. Deyirlər, İlgar Məmmədov türmədən sonra günəş şərqdən yox, şimaldan doğacaqdır. Nə oldu? Doğmadı. Doğmayacaqdır. Bunlar hamısı bir sənətərdir. Yalancı xaricə sığınan qəhrəmanlardır. Hafiz bəy, deyirlər ki, İlgar Məmmədov Azərbaycana yeganə potensial prezidentliyə namizəddir. O görəsən fikirləşib ki, birdən Hafiz Hacıyev də namizədliyini verdi bundan qara var. Onda iki qoşun başı bir qazanda qaynamaz axı. Onda nə tər dözəcək Hafiz Hacıyevin qabağı? Yəni onun belə bir potensialı var mı ki? Yoxdur. Qarabağın heç bir şansı yoxdur. Heç o kimdir prezident ola. O nəyə qadirdir? Nəyə qadirdir o adam? Qadir idi Qarabağla əlaqədar miting çağırılmışdı. Bu Qarabağ hamımızın dərdimizdir. Azərbaycanın dərdidir. Biz orada 1 milyonlar olsaydıq, həmin hakimiyyətdə olan ermənilər Azərbaycan dövlət hökumətindən əl çəkərdilər. Bizim hakimiyyətdə 30-40% erməni var. Erməni mənşəli insanlar, arvadları, anaları, əsarətli hakimiyyəti Kruçova yerlərində. Mən haradasa bir 10-15 il mən də vaxt bu sözü demişdim ki, prezidentin yanında Təhlükəsiz Şurasının iclası keçiriləndə qərar qəbul edən anından 10 dəqiqə sonra ermənilər bunun hamısını Ermənistanda olur. Buna görə ki, orada iştirak edənlər məsələt arvad ermənidir. Arvada erməni demişkən, anaları ermənidir. Bugün bizim bir şikayətçimiz vardı, Rasim Daşdəmirov vardı. Keçmiş Gəncəni cıra başı. O bir ailənin, şəhid ailəsinin çox pis əzir və deyir ki, onun demə, həyat yoldaşı da erməniymiş, anası da ermənidir. Xanım onun evində ona torpaq verib deyir, torpağın əvəzində, 3 sot torpağın əvəzində 10 il bu adamı evində pulsuz işlədir. Və indi həmin tikdiyi evi uçurdu bir yerlə yiksan eləyib, ağzını açarsansa, sənin oğlunu və ailəni məhv eləyərəm, deyir. Ya, bu, bunlara münasibət edir. Haqsızlıqdır, qanunsuzluqdur. Rasim Bisənətər, Daşdəmirovlar Azərbaycanda çoxdur. Azərbaycan xalqının hüquqlarını bir taqdayanlar çoxdur. Xalqımız da ölçüydür. Yəni, mən sizə nəyi deyim? Bizim Qarabağdan olan soydaşlarımız, qaşqınlarımız o cazəri mitingə getmədi. Halbuki onu yenə Azərbaycan partiyasında bu işdə çox maraqlıydı və Yıldar İbrahimov təyid çağırış elədi. Qudrət bəy çağırış elədi. Mən çağırış elədi. Gəlin görək oraya kimlər getdi? Getmədilər. Yəni millətimiz də taleyinə çox bicanədir. Biz orada 100 minləri təmin eləsəydik, bizim ölkə başçısı, prezidentimiz də xaricdə dərdi ki, ay, mənə xaricdən təzik göstərən dövlətdə. Amma mən sizə deyim ki, Hafiz, bu belə deyil. Müxalifətin təşkil elədiyi mitingdən daha çox adam gəlmişdi. Təbii, mən çox sevindiricidir. Neçə illərin belə deyək də bir düzəridir. Yəni, orada sözün düzündə orada çoxları deyirlər ki, orada tanımadığımız adamlar. O tanımadığı adamlar ilə müasir müsavad partiyasının üzvləridir. Sadəyəm, burada mən indi Tanah bəyə də demişəm bu barədə. Siz niyə qısqançlı verirsiniz? Orada niyə demədiniz ki, müasir müsavad partiyası bizə siyasi dəstək verib və insanların əksəriyyətdə orada iştirak edib. Biz tanımadığımız adamlar yeni çıxan adamlardır. Biz orada 100 minləri gözləyirdik, 100 minləri istəyirdik. Amma nə oldu? Nə qədər adam təhsil olmuşdu sizdən? Haradasa bizdə, bizim rayon təşkilatlarının verdiyi məlumatlara görə 1000-1500 nəfər Bakı şəhərindən adamlar işləşirdi. Haradasa 150-200 nəfər də bizim rayonlardan gəlmişdi. Və niyə deyirəm? Niyə deyirəm? Onların xərcləri, yox xərclərinin ödənilməsinə görə mən, bizim müavinlər mənə deyir, hər nə qədər adam gəlmişdi. Amma çox təəssüf ki, bir dənə... İlk sizi qani elədi mi? Bəli, məni qani elədi. Ona görə qani elədi. Mən daha çox görülmək istəyirdim. Kimlərin çıxışları sizin daha ürəyinizdə oldu? Mən deməyəcəm orada kimlərin çıxışları. Daha yaxşı çıxışlar ola bilərdi, daha siyasi çıxışlar orada olmamalı idi. Gənc siyasi partiya rəhbərləri ya klasik ənənəvi? Yox, mən keçmişdə orada ehtiyac görmürdüm müəyyən məsələlər orada səslənsin. Mən onu deməyəcəm, ona görə ki, hələ yeni başlayıbdır bu proses. Bu, bilirsən, hanım, bu siyasi məsələ deyil. Deyəm ki, bəli, bu Qarabağ məsələsi idi.
Burada Qəmbər ofisinin də dəstəsi, Hacıyev Arifin, Arif təbii ləzidir, o bizə aidiyyatıdır. Kərimov əlində 200 asıldı göstərildi ki, bu adam Qarabağ yox, adicə xaricdə olan xarici dövlətlərin agentura şəbəkəsinin sifarişini gözləyir. Və o cümlədən Həsən Oxçam, o cümlədən İlqar Məmmadov. Yəni, Azərbaycan xalqı gördü ki, bunun Qarabağ dərdinə yanmayan bir adamlar kimi seçildi. Amma burada yenə Azərbaycan partiyası özü bir dividend qazandı və o qınaq ictimai qınaqdan tamamilə kənarda qaldı. İndi çox təəssüf ki, dünənləri bir dələduz hüquqşünaslar adı da yadımdan sıxır, bir müsahibə verirdi Qurban bəyin televiziyasına. Orada deyir ki, gör ki, mən çağırış eləmişəm, mənim adımı Şəmir, mənə canlıdır. Çağırış eləmişəm, o məndən düşman olmasına baxmayaraq, orada biz böyür-böyürə durmuşuq. Çox təbii. Yəni bunu mən... bizim bir düşmənimiz bizim var. Bizim bir düşmənimiz var, o da ermənidir. Biz orada biz siyasi baxımdan tamamilə başqa mövqeylərdə ola bilərik. Amma Qarabağ məsələsində hamımız bir yerdə olmalıyıq. Ona görə də mən Qarabağlardan da biraz inciyirəm, küsürəm, umuram. Umacağımız nədir? Qarabağ almaq. Erməni saytları bizi nələr yazır? Deyirlər ki, Dağlıq Qarabağdan çıxartdığımız insanlar Qarabağı qayıtmaq istəmirlər. Gözür, erməni saytlarına baxır. Gərək bunda, indi burada nə olmalıydı? Gərək Qəmbər ofisə öləydi. Gərək Kərimov əli o agent özünü asır öldürəydi. Gərək Həsən Oxçəmir özünü asır öldürəydi. Gərək o İlqar Məmmadov deyirlər, nə deyirlər, təzə çıxıb, özünü asır öldürəydi. Ki, bizim kişiliyimiz qeyrətimiz çatmadı ki, Qarabağ mitinginə dəstək vermədik. Yəni bunu iqtidar təşkil eləmirdi. Onların tanıdıqları siyasi müxalifət partiyalarından olan adamlar da vardı. Qarabağ komitəsinə üzv olan hər kəsə açıq idi. Sıravi vətəndaşlar verir. Qısqançlıq. Bir də bir şeylər eşitdik biz ki, mən bunu Əvəz bəylə müzakirə elədim də. Qarabağ komitəsinin elə imkanı yox idi ki, onlar tribuna alsınlar, müəyyən bir vasitələr eləsinlər. Və zaman da az idi. Musavat partiyasında varmış, bir də Milli Şurada. İkisinə də müraciət ediblər tribuna ilə bağlı. Və son anda vermirlər. Görün, bunlar nə qədər şərəf mitirmiş vicdan. Bunlara Azərbaycanı demək olar mı? Yox. Yeni Azərbaycan partiyasında bunu eləsəydilər, anlayardım ki, siyasi apaniyyət sayılar özlər. Yeni Azərbaycan partiyasında özü dəstək verdi. Bəli. Dəstək verdi. Qəli İbrahimov dedi ki, bu xalq miting olmalıdır. Qüdrət Həsənqulyev dedi, hamımız, o cümlədən mən, mənə də təbii indi, mənə də hər də, yələ də... Bir ultimatumlarda səsləndiriblər, adam çox gələrsə mən çıxış eləyəm. Niyə, adam, siz kimsiniz ki çıxış eləyəsiniz? Sizin nə qədər böyük matatlı adamlarsınız? Sizi biz qapımızda nökərlə saxlamalıq. Kimsiniz siz? Kərim Uvəli kimdir? Görün, nə qədər, nəyi mən deyirəm, mənim dediyim nədir burada? Deməli, Azərbaycan xalqı bilməlidir ki, bunun dar günündə Kərim Uvəli, Hacı Varif, ondan sonra Qəmbərov isə, bir də o günaş deyirdiniz, nə deyirdiniz, o İlqar Məmmadov, nədir? Bunlar bu Azərbaycan xalqını istənilən anda arxasından zərbə vuran insanlardır. Bu Azərbaycan xalqı bunlara səs verir mi? Heç vaxt verməz. Azərbaycan xalqı qeyrətli xalqdır. Mən millətimi tanıyam. Millətim qeyrətli bir millətdir. Oyanan vaxtında görmə, yatan vaxtında görmə. Oyananda, ona görə Qəmbər ofisələr, Kərim Əvvəllər 25 ildə siyasi al verməyə məşğuldur. O yüzden gələnməzlər axı onlar. Yəni sizcə, hazırda Azərbaycanda müxalif partiyası deyəndə kimləri hesab edirsiniz fəaliyyətinə görə ki, onlar müxalifət siyasətindədir? Yəni, mən sizə bir sual verim. Görün, Azərbaycan xalqının qayğısına, müasir müsavat partiyasının və onun sədrindən və onun prezidentdən namizədi Hafiz Əziyevdən başqa onun dərdlərini ictimaiyyətə çatdıran bir adam var mı? Yox, olursa deyil. Məmurlarla vuruşum kimdir Hafiz Əziyevdə? Mənim parlamentdə bir təmsilçim yoxdur. Mənim partiya üzvlərimin heç biri vəzifədə deyil. Həm müxalifət nədir? Müxalifətin qaşı var, gözü var. İki cür müxalifət var. Biri var xarici kəşfiyyatın tərəfindən maliyyələşir. Məsələn, Nəfər Hacıyev adı. Kərim Əvvəli. Məsələn, İlqar Məmmadov. O cümlədən dediyiniz Cəmil Həsənov Cəmil. Bunlar o dövlətlərin çarəsinin gözündə, dirijoşa, qalxın oturur. Amma biz millət görsün, nə qədər tənqid edirik. Nə qədər məmurların üzərinə gedirik. Mən neçin məmurun üzərinə getdim, açdım, qoydum hamısını ölkə prezidenti vəzifəsindən kənarlaşdırdı. Yəni, bu xalifət dəndə, indi onlar özü... Yazılı şəkildə mi müraciət edirsiniz? Xeyr, mən hər dəqiqə, bax, sizin bu televiziya vasitəsindən müraciət edilən bu kifayətdir də. Bu kifayətdir. Bizə nə dədir? Televiziyarda, yadında prezident seçkilər arasında, yəni Azərbaycan partiyasının
belə də icraçı rəhbəri Əl-Əhmədov, hörmətli Əli müəllim oturmuşdu önümüzdə. Və yaxın orada İlham Əliyevin rəsmi nümayəndəsi, baş nazirim var. Hansı məsələlərdim, hamısı həll olundu, həllini tapdı. Və orada gördüz üzümə dedim ki, Hacı Bala xəyanət eləyir. Ələsən o xəyanət eləyir. Fazil Məmmədov xəyanət eləyir. Xəyanət eləyir, niyə onlara daha yüksək mərtəbə? Yox, gəlmədilər, niyə biz ya Məmmədov çıxdı, Fazili çıxartdılar. İndi o iki nəfəri, da Fransiyasının biri bacanağıdır, bacanağıdır. Biri də ki, indi təlxəyin biri də klondur. Hacı Bala indi yalandan gedir, deyir ki, rəhmətli kişi ilə danışdım, gəldim, gedir rüşvət alır. Kişi oradan demiş ki, buna rüşvət alır. Belə avaralar da var içimizdə, bu da olmalıdır. Amma bugün müxalifətdən də müxalifət bizik. Müxalifət, əgər onların namusu, qeyrəti olsa, tribuna nə qonu onları vermədi? Hətta onlar mitingin əleyhinə təbliğat aparırlar. Təbliğat aparır. İndi mənə yoldaşlar orada... Hansı formada? Ki, bəs bu mitingi görə hakimiyyət təşkil edibdir, bu mitingi görə hakimiyyətin xeyrinədir. Yəni, bu mitingi görə təşkil edirlər ki, bu alverçilərin, bu yala yürüyən dədə müxalifət, ana müxalifətin mandatını alsınlar bu Qarabağ miting komitəsinin üzvlərinə versinlər. Bunlar belə təbliğat var. Və yaxud da Kahf Saciyev ona çağırışır, elə bu İlham Əliyevin qardaşıdır. Onlar heç birinin parlament seçkilərində iştirak eləmək kimi bir istəyi yoxdur. Bəli, sən nətərdir? Bunlar bu cür tərbiyə almış insanlardır. Bunları yeganə olaraq Qarabağın tarihi maraqlandırır. Bəli, Qarabağ komitəsinin bir məqsəd var. Orada mənim çox hörmət elədiyim Pənah Hüseynov var. Orada meydanda böyümüş belə də aşıq nağı var. Bəli. Bu sənə gəldim. Bunu Qarabağ yükünü hər zaman çiğnəyir. Bəli, bunu danmaq Allahsızlıqdır. Allahsızlıqdır. Yəni Pənah Hüseynov bilmir ki, nə iş görür. Bu siyasi, orada bir dənə siyasi şura. Biz deyirik ki, Qarabağ şey təli irəli getsin. Onlar kəfəni geyinib yola çıxanıb. Bəli, indi sən bu kəfəni geyinən adamları biz burada indi mən həm hər iki tərəfdən vururam. Bu tərəfdən də vururam, sən də dəstək verirsən, bunun içində olan müəyyən dairələr. Abi orada biri deyir ki, Hafsacıyev orada çıxsa mən oraya gedirəm. Niyə Hafsacıyev sizin gözünüz dökdü? Mən bu millətdən ötəri canımı qururam. Parçalanmadı da. Bəli, belə bu əsas budur da. Mən oradan narazı qalım, o birisi oradan narazı qalsın. Birliyə can atdılar. Bəli, yaxşı o tribuna nədir ki, onu orada vermiş o taxta? Ümumiyyətlə, Azərbaycanda yeni, həqiqətən hakimiyyətə iddialı bir müxalifətin yetişməsi üçün nələrə ehtiyac var? Xanım, Hafsə Hacıyevə ehtiyac var. Və biz də işləyirik. Asıl elmə. 4 dəfə namizəd olmuşam, 5-ci səfər hər halda bu ölkənin gəlsin adı olacaq. Niyə? Mən millətin müxalifət, millətlə bir yerdə olan müxalifətə. Mənim xaricdən heç bir ələdim yoxdur. Baxmayaraq dəfələrlə görüşdüyüm səfirlər də, görüşdüyüm dövlətlərdən olan mən. Bizə çox şeylər, onlara nətər dəvət edirlər, bizə dəvət edirlər. Onları sağlıqları çox. Mən millətimlə, mən dövlətimlə, mən dövlətimin naminə həyatımdan keçməyə də hazıram. Amma mən dövlətimin, onun başçısını, heç bir xarici dövlətin, o belə də prezidentinin, o dənim prezidentimin o əyərinin o belə deyək palçığı onlardan üstündür. Dəyişmərəm, mənim millətimdir. Mənim bizim Azərbaycan evladıdır. Biz millətlə bir yerdə olmalıyıq. Millətin ağrıları, acıları çıxardırıq siyasi arenaya və tədbir görürük. Görə bilmədiyimizi ölkə prezidentinə çatdırırıq ki, vəziyyət belədir, allanırıq. Allana allana gedirik. Cavabı nə olur? Cavabı olur, hamısı, harada prezident hansı məsələni bilir, həmin dəqiqə tədbir görür. Və məsələ budur. Prezident bildiyi anda həmin dəqiqə tədbir görür. Həmiz bəy, sizcə niyə görə bu qədər regionda güclü bir dövlətik, hər baxımdan etiraf edək? Yəni, mən müstəqil bir jurnalistəm, heç bir partiyə, heç bir təşkilata bağlılığım yoxdur. Gördüyüm yaxşını və pisi deyirəm, mənim üçün fərqi yoxdur. İqtidar da mənimdir, müxalifət də mənimdir. Hərçəndir ki, hazırda Azərbaycanda müxalifət deyilən bir çoxluq yoxdur. Amma gəlin etiraf edək ki, Qarabağ məsələsi ilə bağlı bu qədər çabalar göstərilsə də, silah bizdə, inkişaf eləmiş ordu bizdə, aprel döyüşləri bunu göstərdi və mən şəxsən iştirak eləmişəm, əvvəldən axıra bütün ərazilərdə olmuşam, çəkilişlər eləmişəm, hətta onu sonra da danışa bilərik, bir şeylər baş verdi ki, mən ziyan da çəkdim. Amma qəfildən dayandı hər şey, biz torpaqlarımızı almaq istədiyimiz anda, mən sizi inandırıram ki, mən ordunun necə döyüşdüyünün şahidi olan bir adam kimi deyə bilərəm ki, 3 gün nədir, 3 saatda biz üzü də Bahaçqalıya tərəf hamısını avalı gedə bilərik. Amma niyə gedə bilmirik? O niyə gedə bilmirik? Kadr potensiallıqlarından. Həmin Azərbaycan hakimiyyətində bəyət edir. Daxildə müəyyən qruplar var ki, onlar istəmirlər ki, İlham Əliyev, Dağlıq Qarabağ olsun, Azərbaycan tarixində ömürlük olsun. Çox ciddi məsələdir.
məsələn, açıq şəkildə bu gün ölkədə nə baş verirsə, onun ətrafında onu istəməyən adamlar edir. Mümkündür. Şimdi də burada xarici faktorlar var, xarici dövlətlər. O xarici dövlətlərə Azərbaycan hakimiyyətinin içində işləyən qurumlar var, qruplar var. Sizə bircə şey deyim. Cənab Prezident Amerikadaydı. Amerikada görüşlər keçirdi ən yüksək səviyyədə. Orada demokratiyadan, digər məsələlərdən. Samolyota minən ərəbada o vaxtı Leyla Yunusu burada daxildən tutdurlar. Yəni orada dedilər ki, nə oldu sən, yenicə çıxıbsan. Onu kimi deyilən, daxildəki onun düşmanları. Nədməli qonu orada prezidentə, belə deyək də, qınaq abidindən düşəsin. Demək ki, sən Azərbaycan hakimiyyətinin daxilində o qədər qruplaşmalar var ki, qurban, istəyənlər, prezidenti istəyən adamlar yoxdur. Sizi inandırın, bugün mən, hapsacıb olaraq, prezidentin, gözümü şişirtmirəm, ha, mən belə şeylərdən tamamlar, siyasi baxımdan, ideoloji baxımdan, arxasından çəksəm nələr olar onu Allah bilir. Gözüm mən nə qədər özümə düşman qazandım. Qazanmam da, düzdürmü? Deyirəm, cənab prezident, baxır, görür ki, həqiqəti deyirəm. O zaman siz prezidentə müxalif deyilsiniz. Mən qətiyyən prezidentə müxalifət deyiləm. Niyə prezidentə müxalif olmaq? Prezident bir nəfərdir. Prezident bütün günü xaricdən gələnləri qəbul eləmək, xarici məsələlər, digər məsələlər. Prezidentin vaxtı qalmır, mən bu işi bilirəm, mən artıq nazir olmuşam, mən strukturu bilirəm. Ətraf işləməlidir, ətraf ayrı yerləşdir. Ətraf tamam başqa yerləşdir. Yoxsa biz Qarabağda almışdıq, cənab prezident İlham Əliyevin cənab prezident dediyi kimi biz indi Ermənistan, İrəvan da biz indi oranı da almışdıq. Ona görə də bugün hakimiyyətdə kardinal dəyişiklik olmalıdır. Kardinal kadr dəyişikliyi. Hər şey kadr həllidir. O kadrlar yoxdur orada. Bir hissəsi qocalıb, artıq özünü idarə edə bilmir. İdarəçilikdən xəbəri yoxdur, xəyanətlə məşğuldur. Pul yığmaqla məşğuldur. Elə, bir sabah Allaha qurban olum, nə can verir və Allah da gələk illəri tez aparsın. Millətin canı tutarsın, prezident də canı tutarsın. Bir hissəsi də təzə qoyulubdur. Bayaq dedim, elə görək hansı qız yaxşıdır, tez gətirəm, bunu vəzifəyə qoyaq, gətirəm. Bu, bundan iş olmur. Ramızı qaldığınız məmurlar var? Dəyədim mən, yoxdur. Yoxdur. Ay, hiçbir şey demirəm. Bu yaxınlarda 10 dəqiqə gəlib Bakıda yarışırdı. Aqibətə nə oldu? Mən bu sözü 6 il bundan qabaq demişəm, indi Kanal 13 televiziyasında bunu götürüb təcəllüdən qoyub. Nə oldu? Yağış yağır Bakı filiç. Qışda qar yağır Bakı filiç. Yayda isti olur, gördünüz, millət çevirdər başımıza nə gəldi, top olmur. Bax, bu nə olacaq bunun axırı? Nə olacaq bunun axırı? Bax, bu da məsələ. Kadr islahatlarına ehtiyac mı var? Çox böyük ehtiyac var. Bir şərtlə, bacarlı kadrlar çəkilməlidir. Milli kadrlar çəkilməlidir. Millətin psixologiyasından, millətin qeydinə qalan, onun belə deyək, gələcəyinlə alışıb yanan kadrlar vəsfiyyə çəkilməlidir. Rəli çəkilməlidir. Bu, bizim indiki kadrların milli qüruru yoxdur, onların milli qeyrəti yoxdur. Yoxdur. Bir mənalı şəkildə qeyrət, bunların milli qeyrəti deyilən şey yoxdur. Bunlar üçün Azərbaycan, Qarabağ, boş söhbətlər. Bunlar üçün pul, nətər eləyək ki, kim alladaq bununla nə alaq. Bunların bizə düşüncəsi yoxdur ki, ölkə prezidentinə gəlin kömək eləyək. Bu, Qarabağı da azad eləsin, ölkədə iqtisadi islahatlar da real geçsin, həqiqət olsun. Nə qədər yalan prezidentə məlumatlar çatdırmaq olar? Nə qədər çatdırmaq olar? Bu, mən bu sualı özüm-özümə verəm ki, bu prezident bir nəfərdir, qapısı gedir, səhərdən axşamı teşdir, gəlib ona, nə küt deyirlər, o da onu edir. İndi bunun əhədəsi indi kim nə küt deyir, onu Allahı bilir. Yalan danışırlar, alladırlar. Siz gördünüz, prezident seçkilərində mən bir neçə faktı, nazirin açdım, qoydum, hamısını çıxartdılar. Zeynəl Məmmədov dedim ki, Fazil Məmmədov dedim ki, kənd səbətim dedim ki, bu bizim ermənilərlə qohumu olan Azər Enerjinin prezidenti dedik. Pirveyl getdi. Hacıbalanı dedim, tut getdi başa. Qaşıq Qomun sədri dedim ki, o blokda ev, o yoxdur çox. Azərbaycanda onun bir evi olmaz. Nə oldu? Göndərir burada axşam atana boş-boş. Dünən də sıra gündə bazarımız adına elan olur. Ax, prezident onu yox. Sumqayıt bazarı, Sumqayıtda olan müştə. Hacıbalan yox, Qaşıq Qomun sədri, indiki baş nazirin mavi. Hələsən, vaxtı ilə deyib ki, Beydər Əliyev nə gətirirsin, ona ağır söz deyirdi. Mən bunu televiziyalar dedim, çıxışında dedim. Yəni, bunların hamısını dedik, prezident bunlara hamısını göz yummadan gördü ki, həqiqət üzərinə getdi. İndi gəlin, bu prezidentə kömək eləyək. Gəlin, bu prezidentə kömək eləyək. İxtidarı müxalifətdir. Mən müxalifətim. Gəlin, kömək eləyək, Qarabağ alsın. Amma gedək, bunun ayağından çəkər ki, sabah güləşi Kərim Əvəliyev vəzifə gəlir. Ölmüşdün sənə. Nə qədər hafizə hazır, nə qədər həyatda yaşayırsan, vəzifə gəlir, yetmidir olamazsan.
o cümlədən Həsənov Cəmili, o cümlədən o İlqar Məmmadovu, bunlar Qarabağla düşünmürlərsə, yatıb durmurlarsa, bunlar bu millət niyəcək? Ona görə də dediyim odur ki, prezidentin də ətrafı kiplənmiş, başlar, rüşvət xorlar, müxalifət də başı xaricdən. Necə müxalifət ola bilər Kərimov vəlisi, necə parlament seçkilərində iştirak elədi? Ayda hakimiyyətin müəyyən qolundan 50 min dollar pul verirlər. Müəyyən qollar 50 min verir. Nə oldu? Nə oldu? Kitab sədri, o xəyanətkar Eldar Mahmudov gedəndən sonra Kərimov vəli niyə öldü? O saxlıdır. O qışqırdı da prezidentin üzərinə. Kitlər saxlıdırlar, yedizdirirlər. Buraxırlar, Qarabağda gələnin üzərinə qışqırdılar. Eldar Mahmudov qışqırdı. Hacıyev Arifi, necə olur ki, 7-ci mərtəbədə xüsusiliklə ev verirlər? Bu müxalifətdir mi bəl? Bunlar hamısını mən Hafiz Hacıyev bilirdim. Bəl bu Qarabağ komitəsinin mitingində bunların hamısına çıxır. Onların hərəsinin quyruğu birinin əlindədir. Çəkir, dayanır, buraxır, gedir. Yəni budur, reallıq budur. Ortada, ona görə Qarabağ komitəsi çox böyük işlər gördü və ölkədə də mən yenə deyirəm, hamımızın borcumuzdur ki, ölkə prezidentinə kömək edir. Bir mənalı şəkildə. O ürəyini, intiqləri, məzələ baxmaq. Sizin müxalifətin vəzifəsi iqtidarın nöqsanlarını tutub demək ki, onlara... Deyir, məndən başqası dəyən varmı ki? Gərək indi gedək, kəllə kasat dedik. Deyirəm də, bunlar dedim, nə qədər çatdı. Yaxşı, nazirini deyirik, icra başçısını deyirik, polisini deyirik, prokurorunu deyirik, məhkəmələrini deyirik ki... Güclü müxalifəti olan dövlət heç vaxt bəli, inkişafdan qalmır. Qalmır. Amma o dövlət bədbaxtdır ki, onun müxalifəti xaricdən idarılır. Bax, bizim indi yerdə, görsəm, bizə imkan vermirlər də. Görsəm, deyirəm, mitingə Hafiz Hacıyev dəstək verdiyinə görə batıb qırırlar ki, Hafiz Hacıyev orada biz oraya gedirik. Hafsacıya bu olan, bunu sənin o ana dədə müxalifət andandıqları, o da götürün, baxın, o da üzül istəyirəm, baxılsın, görülsün ki, kimlər müsahibə verir xaricdən yayılan internet televiziyalarında. Kimlər müsahibə, deyirlər ki, mənə də ayrı haqq deyirlər ki, oradadırsa biz niyə ondan gəlir, ona baxmayaraq. Təşə var, biz hamımız Qarabağ namına birləşməliyik. Qarabağ namına mən canımı da verməyə hazırım. Qarabağ yolunda mənim iki dənə əmin oğlu şəhid olub, kisə milli qəhrəmandır. Hacıyev İtibar Firdinoğlu gedib vuruşanda milli qəhrəman heykəlini Göygöldə qoyubdur. Onda Kərimov əllərin özləri işləyirdi xaricə, indi də balaları gedib xaricdə o azlıqların nümayəndəsi ilə yatıb duran uşaqlar. Budur. Bəs onda haradaydı bunlar? Ona görə də bugün mən bu dövlət başçısını çox istədiyimdən, olmuşam mən bir gözü belə deyək də, baş qalxıncı. Həm hakimiyyətdən məmurlar mənə deyir ki, Səhv Prezident, niyə bunu budaqlayırsın? Siz səsəbilirsiniz ki, bu hakimiyyətin daxilində... Məmurlar. Bəli, hakimiyyətin daxilində nə cür məmurlar var? Siz niyə bu prezidentin budaqlayırsın? Mən deyirəm, burnunuzdan gəlsin, siz onu çörənəyirsiniz. Siz onu çörənəyirsiniz, siz onun hesabına milyardlar qazanırsınız. Hafiz Hacıyev onun bir çıxısına çörənəyib, yemirdi. Amma mən onu ömrümün axırına qədər müdafiə edəcəm, ona görə çox düzgün yoldur. Və düz indi bu sizə bu müsahibəni verəndən sonra xaricdən yayılan, daxildən olan mənim ünvanıma yenə başlayacaq müəyyən qara yaxmalar, gördünüzmü biz düz dedik, Hafiz Hacıyev elə İlham Əliyevin adamı imiş ki, meydanda o da çağırış edibdir. Bu olacaqdır. Amma biz dediyimiz nədir? Biz dediyimiz nədir? Gəlin prezidentə kömək olaq ki, o da ətrafında olan o qurulmuş toru dağıtsın. O ətrafında olan o, belə deyək, hər bir dövlətin qucağında oturan məmurlar var. Onlardan azad olursun. Biz bunu deyirik. Ona görə də biz bu işdə prezidentə kömək eləməliyik ki, o dil uzun olsun Qarabağın alınmasında paşirməyənlara əks şillər olsun. Bunu eləməliyik. Bunu eləməyəcəksə, biz Qarabağ məsələsində də bölündük, nətər ki, indi biz o istədiyimizə nail olamadıq. O cür olsaq, sizi inandırım, heç kəyə nail olmayacaq. Yəni, pisə nətərdir, hər şeyi birinci şəxsin üzərinə atmaq olmaz. Bəyək dedim, bugün üstə doğru eləyəndə deyirlər ki, prezident tərəf baxır. Nəşəxorov avtobusa sürücü qanında deyirlər prezident tərəf baxır. Şıxlar kesində deyir, bunun adınla çağırmaq lazımdır. Nasıl, hər bir insanın adınla, kim nə eləyirsə onun adınla çağırmaq lazımdır. Və bugün Azərbaycanda bütün hadisələr, proseslər bir nəfərin üzərində mənfi tendensiya yaradırlar, mənfi cəhətdən təbliğat aparılır ki, prezident bunlara heç bir şey eləmir. Nə eləməlidir prezident, nə qədər insanları qovmalıdır? Yəni, bu vəziyyəti biz aradan qaldırmaqdan ötəri prezidentdə də güclü bir müxalif fikirli insanlar lazım. Yoxsa, belə mən də deyim, prezident, ay ki, valla bu belə deyir. Oturub Qəmbarovsa, Kərimov əli axşamadan o oğlun televiziyasına müsahibə verir, elə bilir ki, qəhrəmandır. Ay, bədbaxsan, qəhrəman ola bilməzsən. Sən İlçibəyə xəyanət edən bir insansan. Sən Azərbaycanın milli hakimiyyətinin devrilməsində xüsusi xidmətləri olmuş bir insansan.
Mən çox şeylər, mən də həmin dövrdə nazir olmuşam. Çox şeylər bilirəm. Mən istəmirəm açsam bunları. Açmağa da ehtiyac, açmışam, açmaq bu mənada açdım da. Nə ehtiyac var idi? Qəmbərovsə hara işlədiyini biz bilmirdik. Elçi bəy rəhmətlik dedi ki, axırıncı mənim şansımdır, mənə imkan verib bir etap prezident olub. Amma Lalə Şəşət də razı oldu, İtibar Məmmədov da razı oldu, öbürsülər də razı oldu. Keçmiş Bakı Mətbuat Klubunda, yadıza gəlsə Don Samet'in yanında olan klubda. Qəmbərovsə dedi ki, bəy sənin vaxtın keçirdi, tabisi yox, sən bizi düzətə gitmir. Həmin adamdır. Bunlar nə oldu? İxtarın adamı kimdir? İxtar göndərdi, getdi müalicədə. Mən göndərmədim ki. Gördün, gəldi, haradan çıxdı. Və onun ətrafındakı o dəyər müsavat, müsavat partiyası bilir. Bizdə də müasir müsavat, da yıllıqlar müsavatçılıq ideyasının daşıcıları. Da biz tribuna vermirlərsə Qarabağın qışqırmaqdan ötəri, hündürdə qışqırmaqdan ötəri, Arif Hacızlı, əgər belə deyək, Aşıq Nağıya deyirsə ki, biz iştirak eləməksə bizim orada tribunamız da olmamalıdır. Bu artıq düşmançılığın ən son həddidir. Bunun da ayrı yolu yoxdur. Bunu Qarabağla bağlı keçirilən mitingdə kömək etmək əvəzinə bunu deyirsə, bunun Azərbaycanın havasını udmaq, Azərbaycanın suyunu içmək, çörəyini yeməsi mənəvi haqqı yoxdur. Özünü asılı durmalıdır. O cümlədən Kərim Əvəli, o cümlədən Həsən Həsəndir. Yəni, məsələ budur. Ona görə də bugün hamımız kömək eləməliyik. Ona görə də biz bütün hamımız çalışmalıyıq. O nöqsanlara baxmayaraq, xalqımızın bugün belə deyək, yaxşı, tam təminatlı olmasına, əziyyət çəkməsinə, onun bir qismət çörəyə ehtiyacı olmasına baxmayaraq, hamımız ölkə prezidentinin qorunmasında fəal olmalıyıq. Ölkə prezidentinin zəifləməsini xarici dövlətlər də istəyir, ətrafımızdakı Paşinyanlar da istəyir, İran da istəyir, digər dövlətlər də, qonşu dövlətlər də istəyir ki, burada ölkə başçısı zəif adam olsun, ölkəni talasınlar, dağılsınlar. Və buna da artıq çalışırlar ki, bəyə bu dediyim, simasını itirmiş bizim özünü ana dədən müxalifət adlandıran 2-3 nəfər var onların əlindən güclü ideoloji təbliğat gedir və dövlət də bunun qarşısını almır. Niyə almır? Bu da çox maraqlı məsələdir. Maraqlı məsələdir. Təbii ki, Dəcəl Əşrəf Sacıb demokratiya nəşri təhkən elə deyil. Təhkən elə deyil. Əgər demokratiyadırsa, qoy bir nəfədə Hacı Balan adı səksin, qoy bir nəfədə başqa nazirlərin adı səksin, qoy bir nəfədə də obisi baş nazirin adı səksin, prezidentin ətrafında olan adamların elə bölkənin təkbir adam deyil ki. Yəni, bu baxımdan mən həməşə deyirəm ki, ədalət naminə prezident tək dövlət idarə edir. Tək. Həfiz bəy, qarşıdan parlament seçkiləri gəlir, partiya olaraq iştirak edəcəksinizmi? Bir də, hazır ki parlamentdəki deputatların fəaliyyəti sizi qahn eləyirmi? Orada sizi deyim ki, 3 nəfərdən başqa 5-6, çox saysan 5-6 nəfərdən 5-6 nəfər var. Çoxsunu sözünüzü mən tanıdım. Mən bir siyasi partiyanın rəhbəri, 4 dəfə biz çoxsunu tanımıram. O parlamentdə oturanların əksəriyyəti bugün biznesmenlər, öz malınla, dövlətinə, varın dövlətini artıran adamlar. Onların heç biri bugün dövlət başçısına qarşı əks ideoloji təbliğat aparan qüvvələrin qarşısına çıxanlar. Gözləri o qədər kör gəlir ki, o qədər qəbahət içindədirlər ki, bircəcə dövlətin əleyhinə, dövlət başçısı şəxsən İlham Əliyevin və onun ailəsinə deyilən sözlərin qarşısını almaqdan ötəri bircəcə döşlərini qəbul edirlər. Kimə lazımdır bu cür siyasi parlamentdir? Biznesmenlər yığıncaqda oldu. O da 5-6 nəfər var. 5-6 nəfər çalışır, vuruşur və tanınır. Amma qalanları biri filan yerin tütün kombinatının direktorudur, biri filan yerdə nə bilim, nədir, biri. Bunlar parlament olun, parlament siyasi bir tribunadır. Orada dövlətin maraqları təmin olunmalıdır. Dövlətin belə dəyiş, əksinə gedən qüvvələrə qarşı mübarizə aparmalıdır. Bu dövlət bizimdir. Bu dövlət bizimdir. Amma o parlamentdə mən bunu görməmişim. Siz iştirak edəcəksiniz? Təbii, bizim partiyamız həməşə bütün seçkilərdə iştirak edibdir və bundan sonra da edəcəkdir. Və mən əminəm ki, Azərbaycanda bu səfər keçirilən parlament seçkiləri demokratik bir şəraitdə keçirsə, Müasir Müsavat Partiyasının parlamentdə son 15 nəfər parlamentdə təmsil olur. İkinci bir tərəfdən parlamentdə biz çalışmalıyıq say artsın. Azərbaycan xalqının sayı artıbdır, parlamentdə say artıbdır və proporsional seçki sistemi keçirilməlidir. Niyə bugün Paşinyanı dünyada demokrat kimi görürlər, nədir nədir, xalqınla barabar yığılıb inqilab edirdir? Niyə biz onunla əksikdir? Kimdir Paşinyan? Bizim ayağımızın altında kirid ola bilməz. Avara bir dığanın biridir. Bizim dövlətimizin bu qədər başçısının özünün nüfuzu var, dövlətimizin, Azərbaycanın sərvətləri nətər dəyərlər, aşıb-daşıb. Bundan niyə biz səmərəli istifadə edəmək?
Burada da parlamentin rolu böyük olmalıdır. Amma gəlin görək, parlamentdə vallahi elə deputat var ki, mən onu görməmişəm. Mən bir siyasi partiya sədri kimi burada yenə deyirəm, çox-çox büyük məni məcbur etsən, amma 5-6 nəfər nədə çıxırlar. Məcbur etsən ki, bir say görək, kimləri tanıyırsan, vaxt başı 7-8 nəfərin adını çəkə bilsən, böyük bir qəhrəman adamı. Yəni, budur vəziyyət, reallıq bu mənə ibarət. Ona görə də biz sən kimliyinə nasıl olmayaraq, ondan sonra hansı partiyaya mənsub olmasına nasıl olmayaraq, gün dövlətə yanında olmalıyıq. Qarabağın azad edilməsində dövlət başçısının, Ali Baş komandanın yanında olmalıyıq. O mücüsləri qoyaq qırağa, ay mən bu xidmətim olubdur, niyə mənim büyün xidmətim qiymətləndirilməyibdir, ay niyə bu belə oldu, niyə bu olmadı, ay niyə mənə vəzifə, bunlar hamısı boş şeylərdir. Amma bugün hamımız yığılıb dövlət başçısının ətrafında sıx birləşsə, şəxsən özünü mən demədim, onun ətrafında ki, o quldurları, rüşvət xorları demirəm mən. Estağfurullah. Mənim qoy, aponentlərim də, mənim partiya sədri dostlarım var, yoldaşlarım var, sabah deməsin ki, hafızacı. Mən bir nəfər nəzər tuturam. Onun ətrafındakılar ona xəyanət verir, onu hamı bilir. Azərbaycan xalqıdır, ona görə də Qarabağ dalanmırıq ki, Qaradağda sağıb, gətirib normal bir yol çəkəmiş. Mən dediyim odur ki, Prezident İlham Əliyevə kömək lazımdır. Bir nəfərdir o. O bir nəfərə kömək lazımdır. Yoxsa ki, bu yaxşı ingilis dilini bilir, bunu qoyar filan yerə nazir. Bunun nənəsi filan vaxt erməni olubdur, gətirək bunu nazir qoyaq. Bundan keçmeyecek. Keçmeyecek. Bugün xalqın belə də kreditini vermir, nənəsi ermənidir, bizim o keçmiş şey, nədir o nazir, nazir deyil, departamentin o Gədəbəydən olan nənəsi erməni olan adı nədir, bilmirəm, adı yadımdan sıxdı. Özümdə pillə qoymuş ki, mən prezident olacağım, şampan şəkilini səhdirəm. Niyə bu qalmalıdır hakimiyyətlə? Niyə kimdir bu? Gəlin görək, təhlil eləyək, prezident seçkilərindən sonra qoyulanlar hansı nailiyyət əldə edirlər? Bakıcılar icra hakimiyyəti ilə bağlı deyək. Razısınız mı Əzizovun faaliyyətindən? Vallahi Yıldar müəllimlə biz komsomol yoldaşı olmuşuq. Mən Yıldar müəllimi tanıyıram. Yəni biz birimizi... Qüdrət Şükürov bugün işdən azad edir. Düz edirdi. Düz edirdi. Mənim Yıldar müəllimə hörmətim var. Yıldar müəllim təmiz oğlandı. Yıldar müəllim çalışmalı ki, Hacı Balanın orada bir rüşvət yuvası qurmuşdu. O rüşvət yuvasının dağıda bilsə böyük qəhrəmanda, prezidentə çox böyük köməkliyi var. Oradakının hansı dövlətdən əli işləmə adamları verdi? Bir qıra çəkə bilərəm ki, hansı müxalifət, hansı müxalifətlə bir yerdədir? Qohumlar var müxalifət partiyalarının sədəqə? Hansılarının? Əksəriyyətinin. Yəni bu dözülməzdir. Ona görə də ölkədə vəziyyət bax, bugün gəlib belə bir vəziyyətə çatır. Ölkədə görülən işlərin hamısından xətt çəkmək istəyirlər. Kimlərdir? Çağırırlar başqalarına falan. İndi sizə mən xanım, siz yox, məşhur bir jurnalistsiniz. Xaricdən yayılan internet telekanallarına verilən məlumatları kim verir hakimiyyətin daxilində? Ki o ciddi, o elə məsələlər var ki, onu iki nəfər bilir, hakimiyyətin daxilində. Mən nazir olmuşam, bilinəmədim. Bəxtər müəllimin oğlu, siz yaxınlarda onun müsahibəsini deyir, mən bir dənə məktub göndərmişdim. Savasyonu Ermənistan səhvi mədəçi belə. Bəli. Mən bunu 20 ildə hafı sadəcə bundan qabaq dəndə ki, Təhlükəsizlik Şurasında bir məsələ olanda ermənilər Yerevanda səslənir. Yox da məni bu daxil eləmədilər. Onun məsələlər gəlir yeni çıxıb ortaya. Bugün dövlət başçının ünvanına qərəz, belə deyək də, ədalətsizcəsinə aparılan təbliğatın hamısı hakimiyyətin düz o prezident aparatında və nazirlərin kabinetlərində hazırlanıb göndərilir. Görsünlər, baxsınlar da, tapsınlar da. Hara baxır bu belə deyək təşkilatlar? Hara baxır, niyə bunu mühafizəciyə bilir? Bu orqanlar bilmir. Onun hamısı kabinetlərdə hazırlanır. Avropadan qayıdıb gündə böyük tirajla yayınlanan, belə deyək də, oxucu, dinləyici sayı, oxucu sayı çox olan televizora baxın, o faktları iki-üç nəfər bilir. O iki-üç nəfər də prezidentin böyründədir. Mən istərdim mənim əziz qardaşım böyrünə gec də olsa nəzər salsın. Gec də olsa nəzər salsın. Biz heç bir şey işləmirik. İstəyəsində deyilik. O bizə gəlib ona tənqid edənlər ki, ay Hafsaziyev hakimiyyətə gəlsə, Hafsaziyev hakimiyyətə gəlsə dövləti qoruyasıdır. Ölkə başçısına xidmət edəsiz. Mən siz kimi ermənilərə, erməni qohumlarıma, ondan sonra xaricdə oturub Azərbaycan prezidentini İlham Əliyevin ünvanına əks təbliğat aparanlara xidmət edəməyəcəm. Ona görə bilirsiniz ki, Hafız Əziyev sadiqdir. Bir sifəti var, iki sifəti yoxdur. Mən də deyirəm ki, əziz qardaşım, ətrafın səni artıq məhv eləmək ərəfəsindədir. Hal, bax, gör, nədir? Nə proses gedir? Xaricdə
Sənin yanında danışılan söhbət niyə deyil xarici telekanallardan Azərbaycana qaytarılıb, əsl tərəfə göndərilir? Sual vermişəm ki, dünənlər sözü mən burada sənin yanında deyəcəm. Sən niyə bunu ötürübsən filan kəsən? Niyə ötürübsən? Duruzaram, asaram. Asaram, o birisilərə dərs olur. Amma yox. Çıxalım, deyir ki, prezident bilirdi. Məsələn, Işığı o günə bərbat günə saldı, adına da İttifaq Qreveyev. Bəli. Müsahibə verir, deyir ki, prezidentin Işığından xəbəri var. Da bu qədər şərəfsizliyə olar mı? Nədən xəbəri vardır prezident? Sənin oraya ayrılan pulları apardın, dağıtdın, yedin, orada transformatorları quranmadın, komissiyonlara, prezidentin bundan xəbəri vardır, sən dağıtdın. Bunu xalqa çatdırlar. Xalqa deyir, görsən, İttifaq nazir çıxır, deyir ki, bu prezidentin Işığından xəbəri var. Bu cür yabırçılıq olmaz. Bu ideoloji işdir, beyinlər dolur, ondan sonra nə olur? İnqilab olur. Artıq bunlar onu yetişdiriblər. Mənim əziz qardaşımın ətrafında olan insanlar artıq gətirib bu həlqəni zıbla qoyublar ora, bu məsələlər gəlib artıq Azərbaycan dövlətçiliyinin əleyhinə işləyir. Ona görə də kimliyindən asılı olmaraq, hansı şərəfsiz İlham Əliyevin şəxsən özünü onun əleyhinə gedirsə, Hafiz Əziyev onun qarşısında olacaq. Mən müxalifətdən, bu gəsinə qəsinə Hafiz Əziyev yaptıqları, nə vəzifə almışam, nə parlamentdə nümayəndəm var, nə vəzifədə elə bir qohumum var, heç kimim yoxdur. Bir partiyadır, güclü partiya qurmuşuq, intellektual səviyyəli insanlar var burada. Ciddi ideoloji işimizi aparırıq. İlham Əliyevdən sonra Hafiz Əziyev olacaq, onun ətrafında ona xəyanət edənlərin hamısını bir-bir dərsini verəcək. Onu bilməlidirlər. O saxta müxalifətdə, yalanlar intellektual özlərini, gəldi, İlqar Məmmədov gəldi Azərbaycanda hər şey həll olur. Nə oldu millətin, niyə ümidini qırdınız? Kərimov Əli Gündədurov oğlu Türkiyələ müsahibə verir, elə bilir ki, daha bu dünyanı, şərəfsizlər, siz bir dənə tribunanı Qarabağa qiymadınız. Bu Qarabağ xalqı, bu Azərbaycan xalqı sizə bu dövləti deyər mi? Deyməz. Ona görə də mən bir partiya sədri olaraq, 4 dəfə prezidentə namizəd olaraq, mən bircə onu xalqımdan xahiş edirəm ki, ağ qaradan seçsinlər. Hər şey İlham Əliyev üzərində görməsinlər. O küçələrdə, o ölü yerində, diri yerində, xeyirdə, şərdə ağızlarına gələni danışmasınlar. Bilmədiklərini deməsinlər. Kişiləri çatır, desinlər ki, filan nazir ölkəni talan edir, dağıdır. Filan kəs prezidentin ətrafında olan filan kəslər prezidentə xəyanət edir. Dəyəmirsinizsə ki, saçının kənaradır. Nə istəyirsiniz prezidentdən? Bir nəfərdir. Buna sizdən ötəri gecəsi gündüzü yoxdur. Siz də deyir, ermənilər də bunun üzərindən qaçsın, daxilimizdəki ermənilər də qaçsın. Bax, mən bunu demək istəyirəm. Təşəkkür edirəm Hafiz bəy, suallarımızı cavablandırdığınıza görə, oxucularımıza, izləyicilərimizə geniş məlumat verdiyinizə görə. Çox sağ olun. Mən də sizin telekanala minnətdarlığımı bildirirəm ki, belə aktual məsələləri, ciddi məsələləri gündəmə gətirirsiniz və xalqımız Azərbaycanda gedən prosesləri izləyə bilir və həqiqət bilir. Sağ olun. Təşəkkür edirəm. Hörmətli izləyicilər, ANTV-nin bugünkü qonağı Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev idi. Hafiz Hacıyevlə Azərbaycanda baş verən ictimai-siyasi hadisələri müzakirə elədik. Fikirlərinizi və münasibətinizi bizə göndərin.